Rusiya prezidenti Vladimir Putin və Ermənistanın baş naziri Nikol Paşinyanın ötən günkü görüşündə tərəflər Ermənistan-Azərbaycan sərhədinin delimitasiya və təhlükəsizlik məsələləri üzrə ikitərəfli komissiyanın yaradılması sürətləndirmək barədə razılığa gəlib. Bu danışıqların yekunları ilə bağlı birgə bəyanat da yer aldı. Tərəflər Azərbaycan-Ermənistan və Rusiya liderlərinin müntəzəm görüşləri çərçivəsində konstruktiv işin davam etdirilməsi, üçtərəfli razlaşmaların ardıcıl şəkildə həyata keçirilməsinin tərəfdarı olduğunu bildirib. Hazırki xaosik geosiyasi vəziyyətdə Vladimir Putin və Nikol Paşinyan arasında danışıqların yekununa dair birgə bəyanat Ermenistanın Rusiyadan asılılığını daha da artıracaq. Politoloqların fikrincə, böyük ümidlərlə Moskvaya gedən Paşinyan yaxşı bilir ki, ölkəsinin Rusiyadan iqtisadi asılılığı pik addədir. Bəyanatın Qarabağla bağlı diqqət çəkən məqamları isə sərhədlərin delimitasiyası, rəsmi Bakı-Beyəran arasında həll olunmamış məsələlə bağlıdır. Rusiya birinci dəfə elan edib ki, dəmir yol ki, Zəngəzurdan keçməlidir. Onu inşasının boyuna çəkə bilər. Bu acıb Onlar ki Ermenistan'ın demir yollarının, Rusya'nın. Dəmir yol idarəsi idarə edir. Kiminci məqam isə təkrar olunub yenədə ki, sərhədlərin dəqiqləşdirilməsi ilə bağlı o komissiya tezliklə yaradılmalıdır, fəaliyyətə başlamalıdır və Rusiya köməklik etməyə hazırdır. Gündə bu öhdəliyi əslində başlan Bruseldə götürmüşdük. Aprelin axırına kimi o komissiya yaradılmalıdır. Rəsi Müsbayev deyir ki, rəsmi Moskvanın bu addımı Brusel görüşündən sonra iki dövlət arasındakı mübahisəli məsələlərin həllində moderator rolunu əldən verməmə kimi dəyərləndirilir bilər. Bəyanatda diqqət çəkən digər məqam Rusiya və Ermənistanın öz ərazilərini biotəhlükəsizlik səiasında bir-birinin maraqlarına zidd istifadə üçün üçüncü ölkələrə verməyəcəyi barədə təminatdı. Rusiya bəhanə kimi istifadə edir ki, Qərb hər yerdə bilmirem bio laboratoriya yaradır. Vacib idi ki, Ermənistandan hərbi ki bu məsələdə dəstək almaq da reallıqda heçin yoxdur bu sadəcə olaraq təbliğatdır və Ermənistan elə belə ki Rusiya bu məsələdə yardımçı kimi çıxış edir. Dərsində buna görə onu qərbdə cəzalandırmalıdılar. Baxaq o buna oradan necə reaksiya gələcək. Görüşdə tərəflər Cənubi Qafqazda 3+3 regional əməkdaşlıq platformasının uğurla fəaliyyətə başlamasından danışıb. Məläq qılablı Rüfət Məmmədov A TV xəbər